Gülzar İbrahimova, Yeni İl Sirri. Emin her dəfə Sehirli Dünya jurnalı alanda çox sevinirdi. Bu dəfə Yeni İl jurnalı gəlməli idi. Amma bayrama bir neçə saat qalsa da, jurnal hələ də gəlib çıxmamışdı. Aa, görəsən jurnal niyə gecikir? Deyə Emin düşünürdü ki, qapının zəngi çalındı. Gələn dostu Gülcan idi. O həm Eminin sinif yoldaşı, həm də qonşusu idi. Onlar hər il yeni il bayramını bir yerdə keçirirdilər. Bu çox maraqlı olurdu. Gecə saat 1-ə qədər çalıb oynayar, fişəng atar, şənlənər, həmçinin şəhərdə atılan atəş və şanlığa baxardılar. Gülcan soruşdu. Niyə bir keyfsən? Elə bil heç yeni il deyil. Yox, bayrama az qalıb, amma yeni il jurnalına xəbər yoxdu. Darıxma, mənim də jurnalım gecikmişdi, indi gəldi. Nə əcəb yolka bəzəməmişsiz? Həvəsim yoxdu. Və sənin nəyə həvəsin var? Bilirsən, Gülcan, mən istəyirəm ki, qəhrəman olum. Necə yəni? Gülcan təəccübləndi. İstəyirəm ki, kimsə xilas eləyim. Onda mən gedim fənizə tullanım, sən də məni xilas elə. Sən zarafat eləyirsən, bu mənim arzumdur. Arzu eləyirəm, sən bugün arzuna çatasan. İndi isə dur, yolka bəziyək. Yaxşı, nə deyirəm, gəl bəziyək. Uşaqlar təzəcə yolka bəzəməyə başlamışdılar ki, Paçtalyon Sehirli Dünya jurnalını gətirdi. Emin jurnalı salafan paketdən çıxarıb, üstünə qoyulmuş hədiyəni götürüb baxdı. Uyda, Spider-Man! Yoxsa hörümçək adamdır? Yox, Spider-Man-dir. Çox qəşəyindir. Mənim jurnalımdan isə kukla çıxmışdı. Emin oyuncağını bir xeyli oynadandan sonra Gülcana verdi. Gülcan isə Spider-Man-ı yolkanın hündür yerindən asdı. Uşaqlar az bir vaxtda yolkanı gözəl bəzədilər. İşıqlarını yandırdılar. Otaq birdən-birə gözəlləşdi. Yolka elə gözəl görünürdü ki, uşaqlar heyran olmuşdular. Gözlərini ondan ayıra bilmirdilər. Gülcan Spider-Man-i göstərib dedi. Bu çox qaşqabağlıdır, zəhimlidir. Lap bizim direktora oxşayır. Bəlkə heç onu oyuncaq yerinə asmayaq. Sən onun duruşuna, gözlərinə diqqətlə bax. Əsr Spider-Man-dir. Mənim çox xoşuma gəlir. Qoy qalsın. Birdən Gülcan qışqırdı. Emin, bax, o gözlərini qırpdı. Nə danışırsan, ola bilməz. Bu zaman televizorda əyləncəli verilişlər gedirdi. Amma birdən veriliş yarımçıq kəsildi, fövqəladə xəbər getdi. Uşaqlar təəccüblə xəbərə qulaq asmağa başladılar. Elan edildi. Hava bürosundan verilən məlumata görə, Bakıda və şimal bölgələrində soyuq hava şəraiti gözlənilir. Ara sıra çovğun olacağı bildirilir. Səhərə qədər fasiləsiz qar yağacaq. Belə ağır qış bir çox ölkələrdə də davam etməkdədir. Yenicə aldığımız məlumata əsasən, Türkiyənin Uludağ bölgəsində turistlər qar uçuquluna düşüblər. Xilas edicilər hamını xilas etsələr də, balaca türk uşağının həyatı hələ də təhlükə altındadır. Axtarış davam edir. Amma 3 yaşlı Sinandan xəbər yoxdur. Uşağın ata-anasını sakitləşdirmək olmur. Onlar əlləri ilə qarı eşir, balalarını axtarırlar. Uşaqlar bu xəbəri eşidəndə çox pis oldular. Gülcan ağlamağını saxlaya bilmədi.
Yəqin bugün orada onlar da yeni ili qarşılayacaqdılar. Ona hədiyə verəcəkdilər. Yazıq uşaq, görəsən indi hardadır? Eminin də gözləri doldu. Ağlamasın deyə pəncərəni açıb qarşısında dayandı. Bu vaxt uşaqlar yolkadan bir səs, cırıltı eşitdilər. Yolkadan asılmış Spider-Man elə cırıldayırdı ki, sanki bu saat partlayacaqdı. Gülcan təəccüblə soruşdu. Spider-Man'i sən qurdun? Açarı var ki onu qurum. Onda açar görməmişəm. Elə mən də. Emin Spider-Man'i yolkadan düşürtdü ki, görsün səs hardan gəlir. Bu vaxt Spider-Man bir göz qırpımında elə böyüdü, oldu uşaqlardan da böyük. Ayaqları altından alov qalxdı. Spider-Man uşaqların qorxduğunu görüb, alovunu da, işıqlarını da söndürdü. Robot kimi danışaraq onları sakitləşdirdi. Məni sehirli dünya sehirliyib. Mən adi oyuncaq Spider-Man yox, sehirli Spider-Man'əm. Sinana kömək lazımdır. Onu tapmalıyam. Necə? Uşaqlar xorla soruşdular. Vaxt azdır. Ona köməkləmək istəyirsinizsə, mənlə gəlin. Mən istəyirəm. Emin belə deyən kimi, Spider-Man əlini ona uzatdı. Emin ondan yapışdı. Gülcan biraz qorxdu. Spider-Man bir anda güllə kimi sıçrayaraq, açıq pəncərədən bayra sıçrasa da, Gülcan çatdırıb Spider-Man'ın qolundan tuta bildi. Uşaqlar gözlərini yumub açmağa macal tapmamış, artıq Ulu Dağdaydılar. Hər tərəf dağlarla əhatə olunmuşdu. Dağlar qarın altında idi. Buldozer və çoxlu insanlar olan yerdən məlum olurdu ki, Sinanın axtarışı ordadır. Amma nədənsə Spider-Man onlardan çox uzaq məsafədə dayanıb uşaqları düşürtdü. Emin ilə Gülcan çox nazik geyinmişdilər. Nazik ev paltarındaydılar. Burada isə çovğun elə güclü idi ki, ikisi də soyuqdan əsməyə başladı. Bununla belə gözlərini bərkdən açır, Sinanı axtarıb tapmağa çalışırdılar. Onlar heç vaxt əlcəksiz qara əl vurmasalar da, indi qarı yalın əlləri ilə göyə sovurur. Azca qaraltı görmək arzusu ilə Sinanı axtarırdılar. Spider-Man uşaqları yerə qoyan kimi özü qarın altına girib görünməz oldu. O bir neçə dəfə qara batıb çıxdı. Sonuncu dəfə isə tək yox, Sinanla çıxdı. Uşaqlar sevindiklərindən elə qışqırdılar ki, bayaqdan tir-tir titrəmələri bir anda yox oldu. Gülcan soyuqdan qızarmış əlləri ilə Sinanın üz-gözünün qarını təmizlədi. Uşaq özünə gələn kimi ağlamağa başladı. O ağlasa da, Eminlə Gülcan sevindiklərindən gülürdülər. Spider-Man bir neçə dəfə işığını yandırıb söndürən kimi, uşağın ata-anası uzaqdan "Oğlum, Sinan!" deyə qışqırıb, onlara tərəf qaçmağa başladılar. Çatmağa azca qalmış, Spider-Man robot səsi ilə dedi. Uçuşa hazır olun, qalxırıq. Eminlə Gülcan tez onun qollarından yapışdılar. Bir də gözlərini açdılar ki, artıq evdədilər. Amma sevinmədilər. Çünki unutmuşdular, Sinanın əlini buraxmamışdılar. O da gəlib Azərbaycana çıxmışdı. Spider-Man təzədən Uludağa qayıtdı. Bu, onun üçün elə də çətin deyildi. Qayıdı, düz ata-anasının arxasında Sinanı yerə qoydu. Bunu elə sürətlə elədi ki, "Ata, ana!" deyən Sinanın qarşısında
Ana da ata da dönüb gördülər ki, balaları yanlarındadır. Bu möcüzəyə hamı məəttəl qaldı. Emin və Gülcan isə hələ də sevinirdilər. Onlar elə şən idilər ki, heç nə gözlərinə görünmürdü. Əl-ələ tutub elə bərk fırlanırdılar ki, nə Spider-Man'in səssizcə gəlib yolkadan asıldığını gördülər, nə də Eminin anasının onlara hirslə baxdığından xəbərləri oldu. "Bu nədir?" deyə ana hirslə qışqırdı. "Məyər qar topu oynamağa gedəndə ev paltarı ilə gedərlər? Bütün üst başınız su içindədir. Gülcan xəstələnsə, Emin, günahkar sən olacaqsan." "Yox, Səidə xala, bu elə deyil," deyib Gülcan bütün olanları Eminin anasına danışdı. Emin də yolkadakı Spider-Man'i ona göstərdi. Əlbəttə, heç kəs onlara inanmadı. Uşaqlar pərt oldular. Amma bu o qədər də vacib deyil. Vacib olan odur ki, indi Sinan ata-anasının yanındadır və onlar yeni ildə bir yerdə olacaqlar. Thank you.